İmam Rıza Aleyhisselam buyurur, biz imamlar her seher ve akşam buyurur, bizim şiələrimizin əməlləri bizə təqdim olunur. Əməl naməsində yazılan hər günaha görə Allahdan onun üçün bağışlanmaq istəyirik. Və buyurur, yaxşı əməllər görəndə Allahdan o əməl sahibi üçün mükafat istəyirik. Biri gəldi imama yaxınlaşdı, dedi, niyə bu qədər istiğfar edirsiniz? İmam buyurdu, şiələrimizin əvəzindən. Vallah insafsızlıqdır ki, biz günah eləyirik, heç yadımıza düşmür imam. Amma o bizim əvəzimizdə o günaha görə istiğfar eləyir. Bu, vallah insafsızlıqdır. O istiğfar eləyir ki, biz axirət zamanda yolumuzu azmayaq. Bilirsiniz, biz niyə bu qədər fitnənin içində azmamışıq? Çünki imam sənin üçün istiğfar eləyir. Elə bir sən öz əməlimə görə olub, imam dua eləyir sənin üçün. Allaha and olsun o imamın duasıdır ki, biz azmamışıq. Bizim o imanımız, o möhkəmliyimiz, o sabit qədəmliyimiz yoxdur ki, bu fitnələrin qabağında biz burada möhkəm dayanaq. Hər gün bu fikirdə ol ki, hansı yaxşı əməl eləsəm imam zamanı sevindirərəm. Neyinim ki, əməl naməmə qeyd eləsinlər, imamın qabağına gedədə imam baxanda sevinsin. Bak, uşaq öz atasını sevindirmək istəyərdi. İmam bizim atamızdır, mənəvi atamızdır. Niyə bir dəfə fikirləşmək ki, mən bugün elə yaşayacağım ki, axşam imam zamanın qabağına bu əməl naməsi çatanda bir dəfə mənə görə sevinsin. Zehnin imam zamanla olsun, qəlbin imam zamanla olsun. Vallah deyirəm, bizim çox vaxtı yadımızdan çıxır imam zaman bizi görür. Bizim yadımızdan çıxır ki, bizim əməllərimiz imama təqdim olunur. Ayətullah Mədəni namaz qılandı, namazı qutardı, gördülər ağlamağa başladı. Möhkəm ağladı. Dedilər, ağacan, niyə ağlayırsan? Dedi, imam zamanı gördüm, şikayət eləyirdi. Dedi, bizim şiələrimiz niyə namazı qılan kimi çıxıb gedirlər? Niyə bizim üçün dua eləmirlər? Niyə bizim namazdan sonra 2 dəqiqə halımız yoxdur ki, əlimizi açıq bir imam zamanı üçün dua eləyək? Niyə biz bu qədər tənəzzül eləmişik? Namaz qutaran kimi qaçıb çıxıb gedirik. Ağazan, sən bizim üçün istiğfar eləyirsən, amma mən günah eləməkdən utanmıram. O qədər adama sual verirlər ki, neyniyə, imam zaman üçün neyniyə, neyniyə, bu deyirəm sizə, imam zaman üçün iş görmək istəyirsən, günah eləmə. Valla bütün şeylər buradan başlayır, günah eləmə. Hər günah imamın zuhurunu 1 saat gecikdirir, 1 gün gecikdirir. Hər günah eləyəndə özvə dinə, bax, səbəb olduğuna 1 saatdə imamın gün zuhuru gecikdi. 1 gündə sənə görə imamın zuhuru gecikdi. Allahum məğfirliyə zunub əlləti təhbisi dua. İmam deyir, Allah, dualarımı həbs eləyən günahlarımı bağışla. Allah, mənim dualarım həbs olunub. O duamı həbs eləyən günahımı bağışla. Yəni, ilahi, mənim duam qəbul olmur. Əgər qəbul olsaydı, bu qədər demişəm, Allahumma əccilli vəliyyəkəl fərəc. Allah onun zuhurunu tezləşdir. Əgər mənim duam qəbul olsaydı, zuhuru tezləşərdi. Biz imam zaman üçün ağlamaqdan, imam zaman bizim üçün ağlayır. Çox qəribə vəziyyət. Nə olar, bir dəfə fikirləşək ki, imam zamanın bizdən başqa kimi var? Və sizdən başqa imam zamanın kimi var? Bizdən başqa kimi var? Biz onu məzlum eləmişik.